Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə çox dadlı cimli piroq hazırlayıram. Günəş piroqudur. İsti yay günlərində kremli və yağlı şirniyyatlar yemək olmadığı üçün elə beləcə yüngül və cimli şirniyyatlara üstünlük vermək lazımdır. Bizə lazımdır 320 qram un, 160 qram kərəyağı, 2 ədəd yumurta, 60 qram şəkər pudrası, 1 paket qabartma, 1 paket vanil, və 2 xörək qaşığı qatıq lazımdır. Qatığı südlə də əvəz etmək olar. Qabartma əvəzinə qatığa yarım çay qaşığı soda da əlavə etmək olar. Yağla un umacalanacaq, ona görə də əvvəlcədən yağı dondurucuda biraz dondurmaq lazımdır. Yumurtanın birinin sarısını piroqun üzü üçün götürürəm. Əvvəlcə quru ərsaqlar bir yerdə qatılır. Bərəkəti üçün çay qaşığının ucunda biraz duz qatıram. Un mütləq ələnməlidir. Yağ unun içinə doğranır və umac edilir. Əlimizlə ovub belə umac halına salırıq. Şəkər kirşanı qatılır. Yumurta və qatığı da əlavə edib xəmiri qatıram. Xəmiri qatırıq. Yağ əriməsin deyə əvvəlcə taxta spatula vasitəsilə, sonra əlimizlə xəmri bir yerə yığırıq və belə gördüyünüz kimi yumuşaq bir xəmir alınır. Xəmiri salafan paketə yerləşdirib 20-25 dəqiqəlik buzluğa qoyuram. Piroqun cemini zövqə görə seçə bilərsiniz, istədiyiniz şirin cemlərdən istifadə edə bilərsiniz. Mən bugün armud cemindən istifadə edirəm. Ətirləndirmək üçün yarım çay qaşığı darçın əlavə edirəm. Yaydığımız xəmirin ortasından 18-20 diametrlik boş qabla bir ölçü götürürük. Hər tərəfdən eyni bərabər olsun. Və bu ölçüdən təqribən 1 cm enində kəsik lentlər kəsirik. Orta hissədə kəsilmiş lenti rulet formasında pükürük. Digər kənarlarındakını isə bax beləcə bağlamaq lazımdır. Kənarlara yumurta sarısı çəkilir. Yumurtaladıqdan sonra orta hissəsinə cim çəkirik. Təqribən 1 stəkan cim lazımdır. Və çalışın xəmiri yaxşı dondurasınız və yaxud soyuq otaqda işləyəsiniz. Xəmir yağlı olduğu üçün çox tez əriyir, yəni verdiyimiz formanı itirə bilər. Və üzərinə bol küncüt səpirəm. Küncütü üydülmüş fındıqla da əvəz eləyə bilərsiniz, yəni tam zövqə görədir. Və əvvəlcədən qızdırılmış sobada 180 dərəcədə 15-20 dəqiqə pişirirəm. Təbii ki, bu sizin sobanızdan asılıdır. Mən bugün piroqu Qorxmaz firmasının belə bir elektrik sobasında hazırlayacağım. Qorxmaz firmasının Azərbaycanda rəsmi onlayn marketi var, yəni onlayn mağazası var. İnstagram səhifəsindən sifariş edə bilərsiniz. Çox gözəl bir sobadır. İçərisində işıqlandırma sistemi, havalandırma sistemi, yəni ventilyator sistemi var. Və 2 şüşədən ibarətdir. Balıq, toyuq hazırladıqda bulaşmış yağ ləkələrini çox rahatlıqla şüşəni çıxardıb yumaq olur.
Artık pirogumuz hazırdır. Tam soyduktan sonra doğrayıp çay süfresine verebilirsiniz. Çok yumuşak ve kövrek bir xəmri var. Çok ətirli ve dadlı bir pirogdur. Bugünlük bu kadar. Hazırlayan herkese nuş olsun. Ruziniz bol, bereketli olsun. Videonu beğendinizsə like edin. Kanalı izlemeyi unutmayın. Sağ olun.